Salam aleykum. Sizə bir dənə yaxşı ev çıxarmışam satışa. Gəllə məndən. Çox gözəl bir evdir. Qiymət əla. Görün 247 kvadrat ev. Tək ev, birinci mərtəbəsi 247 kvadrat. 7 sotunun içində. 7 sotun içində navesi, bağı, bağçası, hər bir şeyi var. Atdenli bağına qədər var. Geniş həyət istəyənlər üçün, ləzzətli şəxsi ev istəyənlər üçün bax bu evdir. Bax bu kuxla mebelinə kuxla mebeli qalacaq, stol stul qalacaq. Bax bu paltarı, bu paltarı yan qalacaq. Bunlar götürüləcək, bir də o götürüləcək. Evin içində bəzi əşyalar da qalacaq. Onun hamısını sizə izah eləyəcəm. Ev həqiqətən çox gözəl bir evdir. 2 mərtəbə stillidir. 5 otaq, bir mətbəx buradadır, bir otaq da aşağıdadır. O birislər remontsuzdur. Otaqlar var ha, biri remontludur. Axıracan izləyin. Bax burada hamam sanuzelimizdir. Baxın. Bütün otaqlarda kombimiz var. Burada hamam sanuzel. Qiymət həqiqətən çox gözəl bir qiymətdir. Bir dənə tək zalı, bir dənə tək zalı ev yəsinin dediyinə görə 64 kvadratdır. Baxın, zalın genişliyinə baxın. Ha, burada bir dənə ad günü, toy, nə istəyirsən eləyə bilirsən. Həqiqətən də çox gözəl bir evdir. Qiymətinə görə də əla bir qiymət. Geniş zal. Bir dənə otağı sizə göstərə bilməyəcəm. Dinən niyə? Orada adam var onun üçün. Bax burada da geniş belə bir çox geniş yataq otağımız var. Bu yataq otağında nə görürsən qalacaq. Bax, burada nə görürsən qalacaq. Hardasa 8 ya 9 metr yataq otağının uzunluğudur. Görürsüz nə boyda? Fikir verin, baxın da. Burada da bax bir dənə belə bir balaca detiskimiz var. Yəni bəzi evlərin yataq otağı boydadır. Burada da geniş belə bir yenə yataq otağımız var. Pəncərələrin qabağı hamısı açıqdır. Lüstrümüz qalacaq. O yataq dəsti qalacaq. Qiymət 94 min verirsən, bu evi verirəm sənə. Olur nə? Gəllə mənə. Böyük ev istəyənlər istəyirdiniz, amma 94 minə nə verirlər? Heç nə. Qəşəng bir evdir, həqiqətən də çox gözəl bir evdir. Düşürük birinci mərtəbəsini sizə yaxşı-yaxşı göstərməyə. Torpağın qiyməti Abdurrahman demişəm. Baxın, bax burada solda hamam sanuzel kimi düzəldib, istimal alet betondur görürsüz. Burada da bir dənə yenə o dediyim sizə otaqdır. Görürsüz? Çox qəşəng bir evdir. Qiymətinə görə də əla bir qiymətdir. Bir dənə çölünü də sizə göstərək. Baxın, həmin dediyim villa budur. Mini villa. Baxın, bir dənə buna bisetkasına qəşəng bir dənə şifirin vurursunuz. Qəşəng olur. Oturursunuz.